Axşamınız xeyir. Turan TV-nin efirində Xəbər Var proqramının növbəti buraxılışını izləyirsiniz. Prezident İlham Əliyev bu günlərdə Nazirlər Kabinetinin növbəti iclasını keçirib və iclasda bir xeyli maraqlı fikirlər səsləndirib. 2019-cu ilin ilk 3 ayı ərzində sənaye istehsalı 4,4%, qeyri-neft sektorunda sənaye istehsalı 15,6%, əhalinin gəlirləri isə 5,5% artıb fikrini də həmin kateqoriyaya daxil edə bilərik. Çünki səsləndirilən rəqəmlər həqiqətən də çox maraqlı rəqəmlərdirlər, amma elə rəqəm kimi maraqlıdırlar. Çünki ortada bu rəqəmlərə uyğun gələ biləcək heç bir əməli iş yoxdur. Əslində, ortada işin olmamasına baxmayaraq xalqın üsyana qalxmamasının özü bir xeyli maraqlı məsələdir. Biz bu məsələdə də çox təəssüf ki, dünyaya örnəklər verməkdəyik. Baxın. Bu günə qədər dünyada xeyli ağıllı adamlar inqilab prosesini inqilaba gətirib çıxaran səbəbləri tədqiq edib, ortaya maraqlı faktlar çıxarmışdılar. İndi isə o adamlar bizə baxıb, inqilabi şəraitdə xalqın hansı səbəbdən susa biləcəyini araşdırırlar. Düzdür, özümüz Azərbaycanda təhsilin məhv edilməsi səbəbindən dünya elmlərini araşdıracaq yaxşı tədqiqatçılar yetişdirə bilmirik, amma tədqiqatın obyekti olmağın özü də balaca uğur sayılmamalıdır. Ən azından ona görə ki, bizdən dünyaya bir də gələsi olsa, o zaman dünya, ala bunlar neynirlər, sualı qarşısında aciz qalmayacaq. Hansısa kitaba baxıb biləcəklər ki, 21-ci əsrin əvvəllərində də bu xarakterdə bir xalq olub. Ona görə də özünüzü bəşəriyyətə faydasız insan sayıb fikir eləməyin. İnanın ki, hər şey daha yaxşı olacaq. Üzün məndən nihan etmək dilərsən, etməcil. Gözlərim yaşın rəvan etmək dilərsən, etməcil. Çünki eşqin məskənidir könlümün viranəsi, həsrətə ani məkan etmək dilərsən, etməcil. Bu gözəl qəzəl dahi Nəsiminindir, amma bunu deməkdə məqsədim Nəsimi ilində Nəsimini yad etmək deyil. Mən Nəsimini kənd təsərrüfatı ilində də oxuyurdum. Bu qəzəl isə yadıma Mehriban Əliyeva ilə görüşə gedib, Mehriban Əliyevanın heç pişi ilə də görüşə bilməyib, evinə qayıdan binəva vətəndaşlarımızın videosunu görəndən sonra düşdü. Düşündüm ki, İmadəddin Nəsimi dövründəki idarəçilik sistemi ilə 21-ci əsrdə ölkə idarə edən qanadsız mələyə bəlkə də belə xitab etmək lazımdır ki, o heç olmasa Nəsiminin xətrinə daha xalqdan üzünü nihan etməsin. Xalqın problemli kəsimini qəbul etsin, dinləsin və görsün ki, onun əri ilə birlikdə rəhbərlik etdiyi hökumətin heç bir strukturu işləmir. Onun ərinin və vaxtı ilə qaynatasının təyin etdiyi heç bir məmur vətəndaşları saya salmır. Qısası, birinci vitse-prezident görsün ki, ölkədə dərəbəyliyidir, dərə-vitse-bəyliyidir. Təbii, bu mənim ona olan təklifimdir. Amma Mehriban Əliyeva özünü yormadan, kefini pozmadan bu işi gələcəkdə təyin edilə biləcək ikinci, üçüncü, beşinci vitse-prezidentlərin də çiyninə yükləyə bilər. Yaxşı yalma düşdü, axı bunlar referendum keçirəndə deyirdilər ki, ölkəyə 2, 3, 4, 5-ci vitse-prezidentlər də təyin ediləcək. Siz bilmirsiniz nə oldu məsələnin axırı. Ritorik sualdır, amma eynən bu sualı elə bu yaxınlarda hakimiyyətdə təmsil olunan bir iri buynuzluğun köməkçisinə də verdim. O da mənə izah etdi ki, bəs bu hələlik mümkün deyil, ona görə ki, o postlarda Vasif Talıbov kimi gözü olan bir xeyli məmur var və prezident birini o posta təyin etsə, digəri ondan inciyib hətta onun ayağının altını da qaza bilər. Ona görə də prezident hələlik o postları boş saxlayır. Əslində elə düz deyilir. Baxın, cəmaat Mehriban Əliyevanın qəbuluna ona görə düşməyə çalışır ki, ona ikinci, üçüncü, dördüncü vitse-prezident olmağa namizəd ola biləcək adamların əlindən cana yığıldığını çatdırsın. İndi belə olan halda prezident İlham Əliyev o posta kimi təyin edə bilər ki? Heç kimi. O da tamam başqa məsələdir ki, ölkədə vitse-prezidentlik institutunun yaradılmasına ümumiyyətlə heç ehtiyac yox idi. Neysə. Mən Mehriban Əliyevadan fərqli olaraq ora yığışan bütün şikayətçilərin şikayətlərini dinlədim. Və gördüm ki, nə qədər qəribə də olsa adamlar bircə Hacıvalı Abutalıbovdan başqa bütün məmurlardan narazıdırlar. Ona görə də avtomatik olaraq düşündüm ki, əgər bu post yaradılıbsa, İlham Əliyev Mehriban Əliyevanın ardınca elə məhz Hacıvalı Abutalıbov ikinci vitse-prezident təyin etməli. Boş qalan postun birini də doldurmalıdır. Amma 1-2 saat sonra baxdım ki, Hacıvalı Abutalıbov belə bir qəribə açıqlama verib.
Mən Heydər Əliyevin yanına getməyə tələsirəm. Əslində 74 yaşlı bir insanın ölüm haqqında düşünməsi normal haldır, amma bir normal adam niyə cəhənnəmə tələssin ki? Belə də ki, cəhənnəmə tələssin özü bilər, biz başqa yerlərə, başqa proseslərə tələsməliyik. Ona görə də qayıdıram yenidən Mehriban Əliyevanın qəbuluna düşməyə çalışan vətəndaşlara. Deməli, vətəndaşlar hər ay Şəkidən, Bərdədən, Gəncədən, Lənkərandan durub gəlirlər adamın qəbuluna düşməyə. Amma heç vaxtda qəbula düşə bilmirlər, çünki Mehriban Əliyeva ümumiyyətlə o tərəflərə fırlanmır. Formal qəbul günlərində isə həmişə mənim diqqətimi bir məqam çəkir. Yüzlərlə insan cəmi 3-5 polis əməkdaşının çəkdiyi səddin qarşısında dayanır, deyinir, cileylənir, bəzən şuar səsləndirir və nəticə əldə etmədən də geri qayıdır. Amma məsələn, orada oturub qəbul olana qədər dirənmək, başqa ölkələrdə məsələn, Rumıniyada olduğu kimi prezident aparatını mühasirəyə almaq, bu adamların ağlına gəlmir. Bir çox hallarda da siyasət adamları bunu xalqımızın sivil olması ilə əlaqələndirirlər, amma bu qədər dözmək, bu qədər süründürməçilikdən sonra yenə də biz xanımımızdan, prezidentimizdən razıyıq deyib dağılışmaq həqiqətən də sivillik əlamətidirmi? Məncə bunun uzaqdan yaxından sivilliklə əlaqəsi yoxdur sadəcə olaraq, prezident aparatının qarşısında tanış olub sonradan doğmalaşan bu adamlar bir-birlərinə inanmadıqları üçün bunu eləmirlər. Amma bir gün o da olacaq, mütləq olacaq. Ora yığışan adamlar prezident aparatını mühasirəyə alıb İlham Əliyevi də, onun xanımı Mehriban Əliyevanı da, aparatın rəhbəri Ramiz Mehdiyevi də divara dirəyəcəklər. Hökumətin Milli Şuranın 5 və 11 may mitinglərdə daxil olmaqla 8 miting müraciətinə mənfi cavab verməsi, ölkədə sərbəst toplaşma azadlığının məhdudlaşdırılması mütləq Azərbaycan xalqının aqressiv davranması ilə nəticələnəcək. Bunun ilkin elementlərini indi izləyəcəyiniz videodan da müşahidə edə biləcəksiniz. Salamat qalın. Çay paylaşırsan burada da belə qırılır millət. Və nə Qarabağ əlli hesab eləyirlər, nə şəhid ailəsi gözə görkür, nə qəbul da, bu da rayondan gəlmişəm, Gəncədən bura mən yol gəlmişəm, gəlib indi çatmışam, indi də polislərə yalvarım burada. Orada ermənilərə burada polislərə yalvarım mən. Hansı şikayət edirəm? Şikayətim belə yoldaşımdan ötəri, Qarabağ əllidir, Qarabağ veteranıdır, baxmırlar. Sumqayıt vətəndaşıyam. Oğlumun təhsiliyinə əlaqədar gəlmişəm. Birinci Xarişlər Nazirliyinə müraciət eləmişəm. İkinci Hikmət Hacıyevə. Üçüncü Əli Əhmədova. Heç birinin paraşütinin cavabı yoxdur. Qayda qanun olsa, birincisi bu millət bura yığılmaz. Deməli, bu dövlətin yəsi yoxdur ki, bu dövlət bu gündədir. And olsun Allaha, polislər yalandan orada milləti aldatdılar. Saat 4-dən, 3-dən, 12-dən dacı burada olanlar var. Bu millət niyə bu gündədir? Bundan prezidentin, xanımın xəbəri yoxdur ki, bu millət heyvan sürüsünü bu gündə saxlamırlar. Ayıbdır, vallahi müstəqil dövlətdir. Xaricilərə elə gözəl süfrə açırlar, elə sinələrini açırlar. Xaricidirlər ona görə öz millətinin acından öləninin gəlsin dərdinə qalsın. Prezidentimizdən razıyıq. Amma dövlət məmurları vaxtı-vaxtında işlərini, vəzifələrini yerinə yetirsəydilər, bugünkü gündə bu insanlar bura yığılmazdı. Düzdür. Baxın, 20 min Bakıdan pul çəkmişik, ev almışıq. Arxasında duran kimdir? Spiker Oqtay Əsədov. Xanımın 25 nəfəri mağdur eləyib xanım. Qoca arvaddır. Blok MTK 2. Göstərədiniz. Bəli, baxın. Bu bankdan çəkdiyim puldur. Qızım üçün ev almışam. Amma xanım 70 minimizi alıb, məni kimi qonşularım, 15 nəfər qonşu da hər yerə şikayət eləmişik. Dünən prezident aparatında olmuşuq. Qəbul elədilər. Korrupsiyaya getmişik. Bizi sayan yoxdur. Eşidən yoxdur. Ona görə ki, dövlət məmurları özlərini prezident sayır. Otururlar kreslolarda, vətəndaşı qəbul eləmirlər, saymırlar. Ancaq gərək yolu bağlayasan, özünü yandırasan, kimdir bu koca qadının arxasında duran? Elmira Şirinova, Blok MTK 2-nin rəhbəridir. Xəzər TV çəkir, bütün kanallar çəkir bizi, amma sayan yoxdur. Bayıldı, ürəyə getdi, ondan sonra bu xanıma nömrə verildi. Qoca arvad vardı orada, əsirdi əlləri, ayaqları, 80 yaşı vardı. Fikir verən olmur. Yox, ey, baxan yoxdur. Valla hərci-mərciliydi bu. Nəyə görə gəlmişdir? Birinci qrup əlləm. Xocalı qaçqına. Çıxar, çıxar.
Çıxartma. Kızım. Görsək. Mənim yanım da yıxıldı. Ayağım yox, gözüm yox, nə evim yox, nə də gəlmişəm protez üçün. Gözüm protez, ayağım protez. Özüm də diabet xəstəsi. Deyirəm, nə yuvam var, nə yuvam növbə. Buna deyim. Kəndin 10 yerdə niyə danışırsınız burada? Dedim anam da öl, babam da öl. Gecə saat 4-dən gözləyirəm.